Mehriban Aliyevanın çoxşaxəli vətənpərvər fəaliyyəti məhz bəşəriyyətin xilasına yönələn milli mənəvi ideyaların cəmiyyətdə daha da möhkəm əsaslarla intişar tapmasına, ictimai şüara hakim kəsilməsinə yönəlib. 2004-cü ildə Prezident İlham Əliyevin sərəncamından yaradılmış Heydər Əliyev Fondunun fəaliyyət fəlsəfəsini də qlobal aspektdə yalnız bir ideya və amal təşkil edir. İnsanlara təmənnasız qayğı, cəmiyyətə xidmət. Heydər Əliyev Fondunun təşəbbüsü ilə həyata keçirilən Yeniləşən Azərbaycanın yeni məktəb layihəsi çərçivəsində minlərlə məktəb binası inşa olunaraq lazımi avadanlıqlarla təchiz edilib. Fondun fəaliyyət proqramına təhsil, səhiyyə sahələri, uşaq evləri və internet məktəblərinin maddi texniki təchizatı, ictimaiyyətin bu prosesdə iştirakinin fəallaşdırılması sahəsində işlər daxildir. Azərbaycan xanımlarının mənəvi dayağı Mehriban xanım Əliyevanın həyata keçirdiyi böyük missiya Azərbaycanda qadın hüquqlarının yüksək səviyyədə təmin edilməsinə sübut və bütün xanımlarımız üçün örnəkdir. Onun fəaliyyəti möhtərəm Prezidentimiz İlham Əliyev cənablarının həyata keçirdiyi siyasi xətti uğurla tamamlayır. Azərbaycanın birinci xanımı Mehriban xanım Əliyevanın fədakarlığı, mədəniyyətimizə, tariximizə, adət-ənənəmizə bağlılığı ilə qadınlarımızın haqq işinin öndə getməyə və ən böyük mükafat olan ümumxalq sevgisinə layiq olduğunu sübut edir. Humanizm, xeyirxalqlıq və nəcib əməllər bəşər durduqca yaşayır və bu mənəvi keyfiyyətlərin sahibi, şərəfli missiyanın daşıyıcısı isə öz varlığı ilə xalqına daim baş ucalığa şan şöhrət gətirir və onun sevimlisinə çevirir. Azərbaycanın birinci xanımının geniş miqyaslı proqram və layihələr sırasında təhsil sistemini təkmilləşdirmək və onun dünya təhsil sisteminin inteqrasiyasını təmin etmək məqsədində dayanır. Təhsilə dəstək layihəsi nəinki Azərbaycanda, xaricdə də öz bariz nümunələrini göstərir. Həmçinin Heydər Əliyev Fondunun Yeniləşən Azərbaycana Yeni Məktəb proqramı təhsil sayəsində saysız-hesabsız nailiyyətlərə imza atıb. Bu layihə çərçivəsində yüzlərlə məktəb, onlarla uşaq bağçası təmir edilib. Təmir olunmuş bağçalar, məktəblər yüksək standartlarla təchiz edilib. Belə müasir məktəblər yeni üfüqlər açır, şagirdlər üçün yeni imkanlar yaradır. Azərbaycanda, eləcə də bütün dünyada yüksək ehtiram sahibi olmuş ölkəmizin birinci xanımı Mehriban Əliyeva bəşər tarixinin şanlı salnaməsinə öz dəsti xətti ilə daxil olan görkəmli şəxsiyyətlərdəndir. Azərbaycanda səhiyyənin inkişafı, onun maddi texniki bazasının gücləndirilməsi dövlətin daim diqqət mərkəzində saxlanılır. Azərbaycanın birinci vitse-prezidenti, Yeni Azərbaycan Partiyasının sədrinin birinci müavini, Heydər Əliyev Fondunun prezidenti, UNESCO-nun və ISESCO-nun xoşmərəmli səfiri Mehriban xanım Əliyevanın fəaliyyəti kökündə mənsub olduğu xalqa sevgisi dayanır. 2004-cü ildə Ulu Öndər Heydər Əliyevin adını daşıyan, fonda rəhbərlik edən Mehriban xanım Əliyevanın təşəbbüsü, dəstəyi ilə reallaşan çoxsaylı və iri miqyaslı layihələr çox böyük rəğbətlə qarşılanır. Heydər Əliyev Fondu əhalinin səhiyyə problemlərinin aradan qaldırılmasında yaxından iştirak edir. 2004-cü ildən fond Azərbaycanda Diabet Cəmiyyəti və Danimarkanın Novo Nordisk şirkəti ilə birgə diabetli uşaqlara ən yüksək qayğı layihəsini həyata keçirdi. 2005-ci ildə Heydər Əliyev Fondu Talasimiyasız Həyat naminə layihəsinə start verdi. Fondun təşəbbüsü ilə paytaxt və regionlarda mütəmadi olaraq qan alma aksiyaları, ürək çatışmazlığından, dodaq və damaq bitişməzliyindən əziyyət çəkən uşaqlar üzərindən əməliyyatlar, az təminatlı ailələrdən olan şəxslərin müayinələri və digər problemlərinin həlli həyata keçirilib. Səhiyyə diqqət və qayğının artırılması Azərbaycanın səhiyyə sistemini dövrlə ayaqlaşan, qlobal dəyişikliklərə cavab verən və tərəqqi edən bir sahəyə çevirməkdir. Bütün bunlar gələcəyin təminatı olan insan faktorunun diqqətdə olduğunu göstərir. Xanım Mircəfərli, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.